Kasabokov'un gəlişinə və bölgədə ola biləcək hadisələrə verilən cavab reaksiyasıdır. Yəni, Bəxtiyar Paşa 2-ci Qarabağ müharibəsində iştirak eləyib, onun rəsmən gəlişi ilə bağlı yayılan məlumat bir də onu göstərir ki, Azərbaycanda müharibə ehtimalı var. Bəxtiyar Paşa Kasabokovla Suriyada Vəliyevdə toqquşmuş generaldır. Bəxtiyar Paşa döyüş generalıdır. Bəxtiyar Paşa quru qoşunlarının komandanıdır. Əməliyyat komandiridir. Bəxtiyar Paşa Türkiyə ordusunun əməliyyat idarəsinin rəisidir. Və Kasabokovla Suriyə və Liviyada toqquşmuş generaldır. Deməli, Kasabokovu məğlub etmiş generaldır. Harada qudurmuş çaqqal görübsə Türk, ora öz canavarını göndərib. Bəxtiyar Paşa həmin canavardır, həmin qurddur. Və Kasabokov Bəxtiyar Paşanın kim olduğunu bilir. Və Azərbaycan tərəfi Kasabokovun təyinatı ortaya çıxdıqdan sonra Bəxtiyar Paşanın Azərbaycana gəlməsi ilə bağlı bəyanat yaydı. Mən keçən dəfə nə demişdim kanalların birində? Mən bilirəm, Osman Qızı kanalında demişdim onu. Başqa kanallarımızda, ortaq kanallarımızda bunu yaymışdılar. Mən demişdim ki, Türkiyə ordusu Azərbaycandan getməyib və getməyəcək də. Azərbaycan xalqı bunu bilsin. Hakimiyyət hansı yanlışa yol verir, versin. Türk qardaşlarımız bizi yanlış buraxmayacaqlar. Yalnız buraxmayacaqlar, tək buraxmayacaqlar. Bunu Türkiyənin müdafiə naziri açıq şəkildə deyib. Azərbaycan xalqı bizi çağırır, biz Azərbaycana gələcəyik. Və bugün Bəxtiyar Paşa öz general yoldaşlarından gəlib Azərbaycana. Bəxtiyar Paşa 1 il 9 ay həbsdə yatmış generaldır. O məşhur Ergenekon səhifətləmsə məsələsində həbsə atılmış və günahı sübuta yetirilməmiş, yenidən ordu sıralarına qayıtmış. Çox cəngavər bir Türk paşasıdır, Türk generalıdır. Mən əminəm ki, Kasabokovun burnunu əzmək üçün gəlib. Əgər Kasabokov Azərbaycana qarşı diş qıcasa, Azərbaycan onun üçün nə Çeçenistandır, nə Suriyadır, nə Liviyadır. Azərbaycanda mütləq o pagonlarını qoyub gedəcək.